Başladım müəllimlər. Müəllimlər, bu günləri biz sizlə keçən il TAYMA təzə gətirilən metakognitiv bacarıqlardan danışacağıq. Metakognitiv bilikdən artıq metakognitiv sözü sizə tanışdır. Biz bunu biliyin növündə zaten keçmişdik. İnsanın özü haqqında biliyə sahib olması, insanın zəif və güclü tərəflərini bilməsi, bir insanın özü üçün strategiya qurması, plan qurması, özünə faydalı olan bir şeyləri bilməsi. İndi də var metakognitiv bacarıqlar. Müəllimlər, metakognitiv bacarıqlar hər kəsdə olmur. Və burada əsasən 3 komponent verir. Özünü monitoring, özünü tənzimləmə və özünü qiymətləndirmə. Fikir verirsinizsə 3 komponentin 3-ü də özünü sözü ilə başlayır müəllimlər. İndi gəlin mən sizə sadə bir nümunə deyirəm. Metakognitiv bacarıq, yəni lora dildə desək nədir? Müəllimlər, məsələn üçün mən hər ikinizə, burada məsələn hal-hazırda indi 9 müəllimə var da, mənlə bir yerdə 10 nəfər. 9 müəllimənin 9-suna da taksonomiyanı keçirəm. Mən material qrupuna materiallar atıram. İndi bu dərsi test işləyəndə baxıram, görürəm ki, məsələn üçün əfsanə müəllimə hamınızdan qəşəng işlədi. Deyirəm əfsanə müəllimə, bu taksonomiyanı necə yadda saxladınız? Digər müəllimələrdə zəiflik oldu. Deyir, həm də müəllimə, təkcə sizin verən materiallarla kifayətlənmədim. Özüm də bir axtarışa çıxdım. Fərqli, məsələn, strategiyalar qurdum, metodlar qurdum ki, mən bunu daha yaxşı necə yadda saxlaya bilərəm. Yəni, müəllimlər, bax, hamınız MİQA hazırlaşırsınız, sertifikasiya hazırlaşırsınız. Müəllimə var, ancaq dərslərə qoşulur. Müəllimə var, özünün bir plan dəftəri var. Bu günləri mən neçə saat test işləyəcəm, mən neçə saat dərslərə baxacam. Yəni, özü üçün bir plan quran, özü üçün bir strategiya quran, özü üçün bir metod quran insan metakognitiv bacarıqlara malik olan insandır müəllimlər. Məsələn, tutaq ki, məsələn, mən də, Şahnaz müəllimə də, ikimiz də şahplov hazırlayırıq, ikimiz də açırıq YouTube-u. Müəllimlər, məsələn, tutaq ki, Bəyin müəllimə orada olan kimi eləmir. Özündən metodlar qurur, özündən fərqli bir şəkildə. Bunu, məsələn, fikirləşir ki, bunu daha dadlı necə eləyə bilərəm? Fərqli şəkildə edəcəm mən bunu. Yəni, özü üçün oturur məhsullar qarşısında öyrənməyi öyrənmək kompetensiyası keçmişdim mən sizə. Baxın, odur metakognitiv biri. İnsanın bir düşünməsi, bir strategiya qurması, özünə faydalı olan işlər görməsi, özü üçün planlar tərtib eləməsi. Baxın, burada metakognitiv bacarıqlar var. İndi müəllimlər, hər komponentin özünə aid olan, belə deyək, növləri var. Metakognitiv bacarıq deyəndə həmişə 3 komponenti yadda saxlayın müəllimlər. Deməli, metakognitiv bacarıqların 3 növü var. Oldu birinci, özünü monitoring, ikinci, özünü tənzimləmə, üçüncü, özünü qiymətləndirmə. İndi gəlin baxaq. Birinci, özünü monitoring komponentidir müəllimlər. Özünü monitoring növüdür və bunun 3 komponenti var. Müşahidə, agah olmaq və rəy. Müşahidə, agah olmaq və rəy özünü monitorinqə aiddir müəllimlər. Bu 3 komponent. Özünü monitoring nə deməkdir? İnsan özünü kənardan görməsi deməkdir. Baxın müəllimlər, bəzən uşaq sinifdə özün yaxşı aparmayanda deyirik, özünüzü heç kənardan baxmısınızmı necə görünürsünüz? Gəl dur ki, burada bax özünü müşahidə elə, bilirsənmi sən necə görünürsən? Baxın, belə fikirlər deyirik müəllimlər uşağa. Yəni, özünü monitoring elədi, bir bax özünə. İndi gəlin, baxın müəllimlər, bura baxaq, müşahidə komponentinə. Bu, özünü monitoringə aiddir. İstər günlük, şəxsi həyatda, istərsə də peşəkar fəaliyyətdə özünün nə etdiyinə, davranışlarının necə olduğuna, nələrin baş verdiyinə diqqət yetirməklə şagird özünü müşahidə edib məlumat toplaya bilər. Görürsünüzmü müəllimlər, əslində biz bunu şagirdlərdə formalaşdırmalıyıq. Amma ki müəllimlər, yəni mən bunu sizlə götürürəm. Müəllimlər, biz özümüzü həmişə kənardan müşahidə etməliyik. Necə danışıram, necə davranış göstərirəm, məsələn, filan situasiyada necə görünürəm. Baxın, müəllimlər, budur özünü monitoringdə müşahidə bacarığı. Yəni, biz başqası müşahidə etmirik. Daxilimizdəki özümüzü müşahidə edir.
davranışlarımızı, danışığımızı, necə kənardan görünürəm, necə danışıram, məsələn, bu situasiyadan necə çıxıram. Baxın müəllimlər, sadəcə özümüzü müşahidə edirik. Sonra gəlir agah olmaq. Agah olmaq bilirsinizmi nədir müəllimlər? Hər hansı bir fəaliyyət zamanı nəyi bilib bilmədiyinin fərqinə varmaq. Şagirdə gedişatla bağlı məlumatlı olmağa imkan vermək. Yəni müəllimlər, məsələn, tutaq ki, uşağı çağırırıq lövhəyə. Hər hansı tutaq ki, mən indi öz ixtisasımdan deyirəm, texnologiyadır. İndi nəsə hazırlanır. Uşaq yerdən özünü öldürür ki, müəllimə, mən də gəlim, mən də eləyim. Mən müəllim olaraq, mən şagirdimi tanıyıram da, o lövhəyə çıxsa, o bunu bacarmayacaq. Məsələn, onun səviyyəsində, onun potensialında deyil. Mən onun özünə görə işlər verərəm. Uşaq özünü öldürür ki, müəllimə, mən hökmən gəlib bunu eləməliyəm. Deyirəm, gəl. Amma gəlir müəllimlər, həqiqətən də o işi bacarmır. Yəni, bir insan olaraq, insan özünü tanımalıdır. Agah olmalıdır ki, özündən. Mənim zəif tərəfim harasıdır? Mənim inkişaf edən tərəfim hansıdır? Mən nəyi bacarıram? Mən nəyi bacarmıram? Bəzən öz həyatımızda da olur. Hər hansı bir işə atılırıq, edərəm, öhdəsindən gələrəm. Mən bunu bacararam. Amma zaten sən özünü tanıyırsan. Zaten sən bilirsən ki, bu sənlik deyil. Məsələn, müəllimlər, adi bir şey deyim. Məsələn, indi Heydər Əliyevin doğum günü gəlir qarşıda. Tədbir, məsələn, hazırlıqları olur. Həmişə çalışırıq ki, şeir falan verəndə, yəni uşaqları seçici formada verək də. Məsələn, səsi olana mahnı, gözəl nitq qabiliyyəti olana, məsələn, şeir, gözəl nitqi olana hər hansı bir mətn verək. Məsələn, uşaq gəlir, özünü öldürür ki, müəllimə, mənə də şeir verin. Amma gərək insan özünü tanısın ki, mənim nitq bacarığım yoxdur, mən sözləri düzgün şəkildə tələffüz edə bilmirəm. Mən necə orada çıxıb şeir deyə bilərəm? Özümə aid olan başqa bir işi götürüm. Yəni, müəllimlər, budur. Agah olmaq, yəni özümüzdən agah olmaq. Və rəy bizim həyatımızda çox önəmlidir, müəllimlər. Hər hansı bir işi görürüksə, kənardan necə görünür? Mən bu işi necə həyata keçirdim? Biz kənarda olan şəxslərdən rəy almalıyıq. Məsələn, adi evdə aparırsınız, müəllimlər, evdəkilərin qarşısına hər hansı bir qidanı yeməyi qoyanda, kimsə sizə deyəndə ki, hə, çox dadlı idi, xoşuma gəldi, sizdə bir işinizə qarşı motivasiya olur da. İstəyirsiniz ki, yenə yaxşı bir iş görəsiniz, yenə təkrar o yeməkdən yenə hazırlayasınız ki, çünki gözəl rəy almısınız. Və müəllimlər, belə deyim də, biz həmişə hər hansı bir işi görəndə onun keyfiyyəti haqqında ətrafdakılardan mütləq rəy almalıyıq. Məsələn, adi bir tədbir hazırlayırsınız, təşkilatçılıq edirsiniz məktəbdə. Məsələn, heç kəs rəy verməyəndə biraz motivasiyadan düşürsən. O demək deyil ki, səni tərifləsinlər, amma ən azından işinə qiymət verməlidirlər. Məsələn, mən özüm öz işim barədə deyə bilmərəm ki, bu effektiv bir iş idi, keyfiyyətli bir iş idi, gözəl iş alındı. Yəni, mən bunu kənardakılarından almalıyam ki, sizcə necə göründü bu işim? Onlar da mənə rəy deməlidirlər. Bu negativ də ola bilər, müsbət də ola bilər. Negativ olsa, mən öz işimdə olan negativləri görəcəm və gələn dəfə onları aradan qaldırmağa çalışacağam. Yox, pozitiv rəy olsa, gələn dəfə də onu biraz da inkişaf elətdirməyə davam edəcəm, müəllimlər. Deməli, mən danışdım sizə özlü monitorinqdən. Özlü monitorinqdə mən sizə dedim ki, müəllimlər, 3 komponent var. Birinci, əlbəttə ki, müşahidədir. Özümüzü qoyuruq kənardakıların yerinə, özümü kənardan müşahidə edirəm. Agah olmaq, öz zəif və güclü tərəflərimdən agah oluram. Yəni, nəyi bacarıram, nəyi bacarmıram. Mən bunu bilirəm. Özüm haqqında. Rəydir, kənardakılardan aldığım rəydir. İndi keçirəm özünü tənzimləməyə. Müəllimlər, özünü tənzimləmə. Bax, özünü tənzimləmə nədir? Həmişə özünü tənzimləmə. Təsəvvür edin ki, bax, bir dənə məftildir. Müəllimlər, bax, bir dənə nazik bir məftildir. Bu bizim həyat yolumuzdur. Biz bunun üzərində yeriyirik, müəllimlər. Özünü tənzimləmə budur ki, sən burada idarə etməni itirməyəsən. Həmişə düz gedəsən. Qətiyyən yıxılmayasan. Baxın, həmişə bununla, bu məftillə yadda saxlayın, müəllimlər, özünü tənzimləməni. İndi gəlin bunun komponentlərinə baxaq. Məqsəd müəyyən edilməsi, emosional tənzimləmə və uyğunlaşma. İndi gəlin buna baxaq, müəllimlər. Baxın, indi həmin məftili təzdən sizin üçün çəkirəm. Müəllimlər, bu sertifikasiya imtahanıdır, sonu və yaxud da MİQ-dir. İndi MİQ-çilər də var burada, sertifikasiya da var burada. Biz hələ yolun əvvəlindəyik. Müəllimlər, biz bir yola çıxırıq, düzdürmü? Bu yolda yıxıla da bilərik, motivasiyadan düşə də bilərik, kitablardan, oxumaqdan, yorğunçuluqdan bezə də bilərik. Özünü tənzimləmə nədir? İdarə etməni itirmə, düz ged o yolu, sona qədər məqsədinə çat.
gözəl nəticə əldə et. Həm miqdə, həm sertifikasiyada. Ən birinci yola çıxanda nə ilə başlayıram? Məqsədin müəyyən edilməsi. Sən bu yola niyə çıxmısan? Özünə bir sual ver. Sənin məqsədin nədir? Nəyə çatacaqsan bu yolda? İlk öncə məqsədin olmalıdır. Bəzən elə müəllimlərlə qarşılaşıram ki, bu yola çıxırlar, deyir müəllimə, elə belə imtahan verəcəm də özümü yoxlamaq üçün. Niyə? Nə üçün? Sənin zamanından gedir. Olmaz bu planlı şəkildə hazırlaşasan, uğurlu nəticəni də əldə edəsən. Yəni müəllimlər, bizim məqsədimiz mütləq olmalıdır bu yolda. Yəni ən birinci məqsədin müəyyən olunmasıdır. Həmişə yadınızda qalsın. Özünü tənzimləmədə ən birinci məsələmiz məqsədi qarşımıza qoymalıyıq. İkinci, planlaşdırma. Məqsədi qoydummu qarşıma? Məqsədim yolun sonuna uğurlu çatmaqdırmı? Yaxşı, onu necə həyata keçirdəcəm? Əlbəttə ki, planımı quraraq. Sonra növbəti planımı qururam. Hansı işləri görəcəm, nə edəcəm, saatlarımı, günlərimi, istirahətimi necə ayarlayacam, nələri oxuyacam, hansı təlimlərə qoşulacam, planımı qururam. Planımı qurandan sonra emosional tənzimləmə. Emosional tənzimləmə nədir müəllimlər? Emosiya bizim hisslərimizdir. Bizim davranışlarımızdır. Həyəcan hissi, qorxu hissi, sevinç hissi, sevgi hissi, kədər hissi emosiyalarımızdır. Görürsünüzmü nə deyir? Emosional tənzimləmə. Bayaq sizə bir məsələ dedimi? Əsəbləşə bilərik, qışqıra bilərik, bağıra bilərik. Şəxsən mən özüm miqə hazırlaşanda bəlkə 4 dənə kitab cırmışam. Götürə bilmirdim, əsəbləşirdim, əzbərçi biliklər. Hər xırdalığa qədər getmək, çox yorulurdum. Amma yenə də əl atırdım, yeni kitabı götürürdüm. Yəni, burada özünü tənzimləmə odur ki, müəllimlər, idarə etməni itirməyin. Bəzən müəllimlərimiz təslim olurlar, müəllimə alınmır, yoruluram, işdən gəlirəm, öyrənə bilmirəm, götürə bilmirəm. Amma müəllimlər, biz bir yola çıxmışıqsa, məqsədi qoymuşuqsa qarşımıza, planımızı qurmuşuqsa, o yolda düp bərəmdürüz yeriməliyik. Yəni, emosional tənzimləmə, müqavimətimizi qətiyyən itirmirik müəllimlər. Yıxılırıqsa yenə qalxırıq. Əsəbləşiriksə əsəbimizi cilovlayırıq. Məsələn, müəllimlər bu şəkildə emosional tənzimləmə deyəndə bundan söhbət gedir. Və ondan sonra da artıq sən özünü idarə etməyə bacardın, o yola uyğunlaşırsan, öyrəşirsən, qurduğun plana öyrəşirsən. Hər gündə durursan, o planı həyata keçirdirsən və ən əsas da sən məqsədinə çatana qədər bu plandan gedirsən. Yəni, öyrəşirsən buna, uyğunlaşırsan buna. İndi gələm, burada ümumiləşdirmə edək. Müəllimlər, mən sizə danışdım. Özünü tənzimləmədən, həmişə özünü tənzimləmə deyəndə yadınızda qalsın ki, siz yadınızda saxlayırsınız o məfdili. Yəni, idarə etməni itirməmək. Və özünü tənzimləmədə yola çıxanda ən birinci məqsədimizi müəyyən edirik. İkinci planımızı qururuq. Üçüncü, emosional tənzimləmə, idarə etməni qətiyyən itirmirik. Yəni, burada əsəbləşə bilərsən, ruhdan düşə bilərsən, qətiyyən çökmürük. Və ən sonda da biz o məfdilin üzərində yeriməyə, o planla getməyə uyğunlaşırıq. Yəni, öyrəşirik, müəllimlər, belə deyək. Və sona qədər bunu qoruyuruq. Və ən sonuncu gəlir özünü qiymətləndirmə. İndi gəlin baxay, müəllimlər, hər bir insan özünü qiymətləndirməyi bacarmalıdır. Mən bir yola çıxdım, düzdürmü? Mən plan qurdum. Mən yıxılmadım, mən yıxılanda qalxdım, bütün əzab əziyyətə sinə gəldim və gəldim çatdım yolun sonuna. Artıq miqə və sertifikasiyaya girdim, uğurlu nəticə əldə etdim. Axı, mən bu qədər işlər gördüm, dözümlü oldum, dözümlülük göstərdim. Bəs arxaya baxıb o işlərimi qiymətləndirməliyəm ya yox? Yəni, metakognitiv bacarığı olan insan öz işinin qiymətini də bilməlidir, müəllimlər, qiymətləndirməlidir. Özünü qiymətləndirmədə 2 komponent var. Biri qiymətləndirmədir, biri də refleksiyadır, müəllimlər. Qiymətləndirmə odur ki, yəni şagird işinin və ya öyrənmənin keyfiyyəti haqqında mühakimə yürüdür. Mən necə öyrəndim, hansı planları qurdum, hardan hara gəldim, bu çətinlikdən necə çıxdım, nələrə sinə gəldim. Budur, refleksiya nədir, müəllimlər? Şagird davamlı olaraq öz fəaliyyətinin müxtəlif aspektləri haqqında refleksiya edəndə, yəni rasional nədir, müəllimlər? Ağılla, məntiqlə düşünəndə, təhlil edəndə özünün üstünlüklərini və çatışmazlıqlarını müəyyənləşdirmiş olur. Yəni, mən bir plan qurub gəlmişdimsə, o işimi refleksiya edirəm. Məsələn, mən filan situasiyada dözümlülük göstərmədim. Tutaq ki, İndi bu uşaqlara aiddir, əlbəttə ki, biz özümüz də bunu həyata keçirdə bilərik. Məsələn, yadıma salıram ki, filan sınağı işləyəndə 20 sualdan 15 dənə yazdım və mən ruhdan düşdüm. Niyə ruhdan düşdüm ki? Əslində sevinməli idim ki,
Mən bunu imtahana girməmişdən qabaq bildim və gedib o işlər üzərində işlədim. Sonra məsələn başqa bir işimi refleksiya edirəm ki, məsələn taksonomiya bölməsindən uğurlu nəticə əldə etdim. Əhsən mənə, daha da inkişaf elətdirməliyəm. Baxın müəllimlər bu şəkildə, yəni otururam, öz gördüyüm işləri təhlil edirəm. Deməli, mən sizə nədən danışdım müəllimlər? Metakognitiv bacarıqlardan danışdım. Aha. Mən burada 3 əsas mərhələni keçdim. Birinci mərhələmiz özünü monitorinqdir. Burada 3 komponent var idi. Müşahidə, agah olmaq, rəy. Mən özümü kənardan durub müşahidə edirəm. Öz davranışlarımı, danışığımı, hərəkətlərimi müşahidə edirəm. Mən özümdən agaham, özümü tanıyıram. Zəif tərəfim hansıdır, güclü tərəfim hansıdır, nəyi bacarıram, nəyi bacarmıram. Mən kənardan rəy almalıyam işlərimə görə müəllimlər. Kənarın rəyi mənim üçün önəmlidir. Mən işləri necə görürəm, harda çətinlik məsələn göstərdim, harda aktivlik göstərdim. Bu rəyləri mən kənardan almalıyam. Sonra müəllimlər keçdim özünü tənzimləməyə. Burada 4 komponent var idi. Ən birinci məqsədi müəyyən edirdik. İkinci planımızı qururduq. Üçüncü emosional tənzimləməkdir, hansı ki yıxılmırıq. Və dördüncü də uyğunlaşma. Yəni o məftilin üzərinə uyğunlaşırıq müəllimlər. O yolu getmək üçün dözümlülük göstəririk. Və sonda da özünü qiymətləndirməkdir. Özünü qiymətləndirmədə 2 komponent var idi. Biri özünü qiymətləndirməkdir, öz işlərinə qiymət verir. Bir də ki refleksiya, o yolu necə gəlmişəm, hansı çətinliklə gəlmişəm, harda dözümlülük göstərdim, harda yıxıldım, harda uğurlu nəticə göstərdim, öz işimi refleksiya edirəm. Bu da bizim deməli metakognitiv bacarıqlarımız müəllimlər. Başa düşdünüzmü bunu?